vətən torpağıdır ana qucağı. Üşütməz, isidər isti qucağı. Cənnətdir hər yanı, hər bir bucağı. Yaşa torpağında, öl torpağında. Qürbətdə ölərsən, ağlayan olmaz. Gözünü yumarsan, bağlayan olmaz. Qəbrinin üstündə ağlayan olmaz. Yaşa torpağında, öl torpağında. Qürbətdə şah olmaq xoşbəxtlik deyil. Vətəndə kasıblıq bədbəxtlik deyil. Alın yazısıdır, bu bəxtlik deyil. Yaşa torpağında, öl torpağında. Odlar yurdu kimi vətən də olmaz. Yaman günümüzdə yetən də olmaz. Vətən tək könüldə bitən də olmaz. Yaşa torpağında, öl torpağında. Nəzarın tapdanmaz, ruhun inciməz. Çəmənlər gül açar, tikanlar bitməz. Keçdiyin cığırdan izin də itməz. Yaşa torpağında, öl torpağında. Yaşa torpağında, öl torpağında.